Ben şöyle ki kadın adını gelmiştim. Müddətin uzadılması, yəni o sərt təfsis müddətin uzadılması deyildi, sadəcə yenidən ekspeksiya, əlavə ekspeksiya keçiriləcək, fonoskopiklərin zamanında, fonoskopik ekspeksiya, onunla bağlı vəsadət edir, vəsadət edir, ekspeksiya təyin olunmasına qərar edir, onu elan edir, vəsadət, həbs müddəti uzadılması məsələsə vazifəyə edir. Həbs müddəti ümumiyyətlə ayın 28-də bitir, bildiyimizə görə, artırıla bilərmi? Yəni, gedişət onu göstərdik ki, artıracaqlar. Bəs vəziyyəti necədir Bəxtiyar bəy? Vəziyyət kifayət qədər təhlükəlidir. Yəni biz orada biz olaraq, vəkillər olaraq baxışda keçirdik. Dilində məsəl üçün dilin üzü örtük olaraq yaşıl rənglərdir. Və nəticə olaraq daxilidən də həkimlər deyiblər ki, bu artıq ödün nəticələrdir. Acılıq aksiyası keçən adamda ödün nəticələri olaraq dilində göyərmə və yaxud yaşıl rəng əmələ gəlir. Bu hansı səs yazılardır ki, ekspertiziyə göndərilir? O hansı ilə bağlıdır? Əvvəlki səs yazılardır. Həmin sualı əvvəldən qoymalı idi ki, montaj əlamətləri var yoxsa yox təqdim olunan materialda. Onu indidən istintaq müddətini artırmaq bəhanəsi olsun deyə indi əlavə ekspertiziya formasını təyin edirlər və bununla da süni olaraq həbs müddətindən də istintaq artıracaqlar. Bu çox vəziyyəti təhlükəli olduğuna görə həkimlərlə görüşəndən sonra bildirdilər ki, o komaya düşə bilər. 24 saat ərzində elə bir məlumat var. Məlumatlar bildirilmişdi. Ona görə biz çox xahiş elədik ki, məsələn, su qəbul eləsin. Su qəbul eləyib. Amma artıq davam edir. Vəziyyəti də kritik. Və biz indi ona acılığın dayandırılmasıyla bağlı da həm özümüz xahiş elədik, həm də bizdən xahiş eləmişdilər ki, Bəxtiyara çatdırın ki, acılığını dayandırsın. Amma qəti imtina elədi bundan, razılaşmadı. Yəni biz indi dedik ki, bəlkə acılığı dayandırmaq barədə falan dedi, yox. Razı olmadı. Ona görə hələ ki, səhəti belə qorub olmaqdadır, amma söz üçün. Şəraitinlə bağlı narazılığı var idi və dünən ona söz vermişlər ki, ona psixoloji təzyiq edən nəzarətçilər uzaqlaşdırılacaqlar, otağında heç bir hoş kim olmayacaq, amma onu eləməyiblər. Həmin nəzarətçilər yenə də onun otağında qalır və Bəxtiyar Hacıyev də bunun əlavə bir qıcıq məqbəsidir, qıcıqlanır. Çox kiçik bir ölçüdə olan kameradadır və deyir ki, mən hətta orada durub tərpənə də bilmirəm. Məsələn, durmuşam, əl üzümü yumaq istəyirəm. Mütləq onlardan biri çəkilməlidir kənara, mən keçməliyəm. Yəni, çox balaca bir yerdə 2 nəfər, 3 nəfər qalması buna əlavə nə istirahat eləyə bilir, nə normal gidiriz mi, necə? Əlavə mülkə... Söz vermişlər, amma eləmiyim. Mülkə həkimlərin müayənəsinə şərait yaradır mı? Biraz bəri gəlin, 10 gün düşür, çəkmək olmur. Yəni, 17-sində Adil Qeybolla müayinə eləmişdi, yadınıza gəlirsə, quru acılıq eləyəndə. Ondan sonra olmayıbdır, yəqin ki, indi mani törədilmir hər halda. Adil Qeybolla professor bura keçə bilir, müayinə eləyə bilir. Amma çox böyük mənası da yoxdur, ona görə ki, infuziya eləməyə, nəsə sistem qoşmağa imtina edir, razılıq verir ki, ayın 17-sində doktor ona təklif eləmişdi ki, mən sənə vitamin kartı ilə sizə
kəsir boşluğun, infüzyeliyin icazə vermir. Bəs ümumiyyətlə, həmin o məhkəmədən sonra siz mülki tibbi müəssisə yerləşdirilməsi üçün həmin ərizə, bəli, mülki dövlətin ya özəl fərqi yoxdur, hansı bir mülki xəstəxanaya keçirilməsindən bağlı məhkəmədə hal-hazırda ərizə var. Hələ o məhkəmə iclası təyin edilməyəcək. Məcburi mi qidalandırma baş verə bilərmi? Məcburi qidalandırma bəxtiyarın vəziyyətindən asılıdır ki, orada məcburi qidalanmanı tədbiq etmək üçün xüsusi şərtlər var ki, şəxsin həyatı üçün təhlükə olur və bundan əlavə şəxs öz həyatı barədə qərar qəbul etmək iqtidarında deyil. Yəni, artıq özü o dərəcədə pisdir ki, özü qərar qəbul edə bilmir. Və qobna düşməlidir ya sahib, onda tədbiq edəcəkdir. Gözülə komaya düşür sonra? Valla, mən bilmirəm nə gözülə düşür. Amma bilirəm ki, sələfi çox pisdir.